Hücud. Hücudcu görüşdə Əzgə xanımdan görüşdü. Əzgə xanımı Şirvan xanımdaşmışdı. Əzgə xanımı öz fəaliyyətimlə işimi bir ziyalıdır. Burada dostlar Əzgə xanım haqqında söz deyən dostlar oldu. Yəqin ki, hələ söz deyəcək dostlar da var. Amma mən bu arada sizə deyirəm ki, Əntiqə xanım özünə verək sözü, bir Əntiqə xanım dinləyək. Əntiqə xanımın bu günə qədər fəaliyyətindən danışdıq. Ondan sonra Əntiqə xanımın görəcək fəaliyyət tarixində özü məlumat versə, məncə məclis üçün daha xoş olar. Buyurun Əntiqə xanım. Dostlar, öncə hamınıza çox təşəkkür edirəm. Bu gün üçün vaxtınızı mənə ayırmışsınız, zamanınızı mənlə bərabər bir gün keçirməyi düşünürsünüz. Mən əslində bilirəm kimlərlə bir masa arxasında oturmuşam, necə insanlarla oturmuşam. Çünki sizin kim olduğunuzu, milli kimliyinizi, mənəvi düşünü, mənəviyyatınızı, milli düşüncələrinizi bilirəm, mənim üçün bəllidir. O yüzden ben sizden xətrimi doldan çok istedim. Ben sizin ortamda olmağı, sizin təşkilatda olmağı seçmişəm. Ve bundan da sözünüzü məmnunla ve ümumluyuram. Ben bu sizin təşkilatda bəlli üçüncü gündə varım ama ümumiyyətlə, Milli Azadlıq Hərəkatına 87-ci ilin əvvəllərindən qoşulmuşam, yəni aktiv olaraq. Həyat yoldaşım, tələbə yoldaşım, İsaq bəy Uzanoğlu ilə bərabər ilk özəklərdən bilə, universitetlərdə yaradılan ilk özəklərdən bilə, yəni oradan, Çənli bir təşkilatından belə, yəni uzun illər buralardan gələ-gələ, uzun illər ilk yolu keçmişəm, amma demirəm, mən bir parça büyük olmuşam, yəni hərəkatda, xalq hərəkatında olan da. Deyil, elə deyil. Amma mən bu çox önəmli olan o liderlərin, parça insanların yanında olmuşam və onlarla bərabər yol yürümüşəm. O insanların bəzi yerini həyatda itirmişəm, bəziləri hələ də həyatda var, əlaqələrimiz var. Və yolumuza, imkanımız daxilində davam edirik. Amma bizim bizi birləşdirən çox böyük ideologiya var dostlar. Bütün Azərbaycan siyasi, bütün Azərbaycan ideologiyası var. Əlbəttə turançılıq da var, turan var. Amma hələ vətənimiz parça-parça olduğuna görə biz təbii ki, bəlkə bilmirəm, turandan keçəcək bizim dediyimiz. Və ya bildiyimiz olursa da turalanda keçəcək. Bu barədə mən qəti fikir söyləyə biləcək bir güclə deyil. Amma bir onu deyirəm ki, irəlidə bu bizi gözləyir və biz təşkilat olaraq, Qərbi Azərbaycan İctimai Birliyi olaraq adım adım biz də ora öz köpəmizi verməliyik o ideologiya, irəlidəki o hədəflərimizə öz köpəmizi verməliyik. Təbii ki, hər alınan torpaq bizi Qərbi Azərbaycana daha da yaxınlaşdırır. Məsələn, mən belə hər zaman Tanrıya belə dua edirdim ki, Tanrım, nə qədər ki bu həyatdayam, mənə fürsət verir, mən Şuşaya gedə bilim. Abimin son dəfə döyüşüb dünyasını dəyişdiyi o yerə, o məkana ayaq basa bilim. Onda, çox şükür, yəni mən o günü dünya gözüyle görəcəm nəhayət ki, ağır şeylərdən keçsək də, atalarını çox körpəkən 4 yaşında və 1 həftəlik itirən o 2 oğlu qardaşın oğulları topuqların alınmasında iştirak edib, ailəmizdən 11 nəfər gənc iştirak edib, yaralılar var. Çox qorunlu damdaşıyım var, amma mən hər zaman deyirəm, Tanrı o şəhidlərə, orada itirdiyimiz şəhidlərə
eləsin, qazilərimizə şəfa versin. Qazi olmayıb da orada döyüşən zəfər bəykini, orada çox belə böyük şücaətlər göstərən o torpağımızın üzərində o sahədə hər gün ölüm təhlükəsi ilə üz-üzə olub, o da onların qismətləridir. Yəni, bugün fiziki olaraq sağ olan oğullarımıza da təşəkkür edirəm, onların qarşısında baş əyirəm. Bəlkə sözü ifadəni məndən duymuşdunuzdur, hər birinizdə xətəmi çox istəyirəm. Amma hər zaman eşim də mən də Zəfər bəyə bir ailə münasibətimiz var. Bəlkə orada dönüşən bütün oğulları onlara olan ümumi bir fikrimizi bəlkə Zəfər bəyə müraciətimizlə ifadə edirik. Onun timsalında ifadə edirik. Biraz cümlə bu işlərin, yenə deyirəm, mənim ola bilər, yanlışdır, çünki 20 il az deyil, az ümumiyyətlə deyil. Qramatik olaraq Azərbaycan dilindəki bu qramatik düzülüşlər düzülüş, Alman və Rus dilində tam tərsindən bilirsiniz. Ona görə mən fikir olaraq bəlkə fikirləri qarışdırıram, cümlədə qarışdırıram sözlərimi. Amma fikrini tuta bilərsiniz, düşünürəm. Mən bu təşkilata bir girdim, bir də yəqin ki, burada, bəlkə dünyamı dəyişəndə hər kəs bildiyinə deyəcək, əndəqə xan dünyasını dəyişdi. Amma təbii ki, hər birimizə tanrım gecindən versin. Yəni, burada məni saxlayan konkret olaraq, məsələn, isimlər deyil. Məsələn, Yaqub bəy deyil. Bela xanım deyil, Mürbət bəy deyil, məsələn, isimlər deyil. Məni burada saxlayan buradakı sizi bir yerə yığan ideologiyadır, vətənpərvərlikdir, vətən eşqidir, o itirilmiş torpaqlarımıza geri dönmək eşqidir, istəyidir. Bizi burada toplayan türkçülükdür. Əlbəttə, qayaqdan bir neçə dostlar dedim, mən də deyirəm bunu. Erdar Böyük Türkiyə, Tanrıdan rəhmət edirəm, onlara yaxsın olsun. Bizi bir arada tutan o bir şey, əsas növbəti var, həmin ki, Bela xanımda o növbədən bildik. Amma o ideya baxımından o növbələrlə bizi Azərbaycan sevgisidir, vətən sevgisidir, itirilmiş torpaqlarımıza qayıtmaq istəyidir, bütün Azərbaycan eşqidir, turancılıqdır. Çox şikayət eləyə bilərik, məsələ, deyə bilərik ki, şimdi bizim illət biləyik, niyə bizim vətən biləyik o? Amma hətta baxın, diaspora, biz nədən xaricdə yaşayırıq çoxumuz? Çünki belə bir tarixi şərait yarandı, biz məcburən dağıldıq dünyaya. Amma baxın, əgər burada artıq dövlətçilikdən söhbət getdisə, vətən torpaqlarından söhbət getdisə, o diaspora dediyiniz, o müxalifət dediyiniz, dünyaya səfələnmiş kəsin, hər kəs vətən dedi, Arxancayev dedi, biz də sizlə bir yerdəyik dedi. Yəni, nümunə olaraq deyirəm, misal olaraq, belə oğullar çox oldu. Məsələn, mənim oğlu Qurdur da, Facebook qeydiyyatından keçəndən sonra mənə yazdı ki, ana, məni bağışda, bilirəm məndən küsəcəksən, amma mənim qardaşlarım güllə qabağında olduğu halda mən gecələr başımı yastığa qoyub yata bilməzdim. Məni bağışda mən gedim. Mən bəlkə orada döyüşə bilməyəcəm, icazə verməyəcəklər. Amma mən orada yaralı daşıya bilərəm, orada silah daşıya bilərəm və elə də elədi. Nə cür yollarla elədi, hansı tanışdıqlarla elədi, elə də elədi. Və elə onlar çox oldu Avropada. Demək istəyirəm, yəni sözümün nəhayəti qorqud deyil. Nəhayəti odur ki, biz vətən, əgər söz, konu vətənsə, orada başqa düşüncələr kənara qoyulur, yalnız vətən adına addımlar atılır. Çox məmnunam sizləri daşıdığınız ideyalara görə, tutduğunuz yola görə sizləri hər birinizi çox sevirəm. Sizlərlə bir arada olmaqdan çox məmnunam. Və yenə deyirəm, mən sonuna qədər sizlərlə bərabər Türkiyə, Türkiyəm deyərək, Azərbaycan Türkiyəm deyərək yola çıxan
fəaliyyət göstərən, hədəflərə getmək üçün addım atan hər birinizin yanındayım. Hər birinizi çox sevdim. Təşəkkür edirəm. Çox sağ olun. Yaxşıdır, biraz daha bir şey.